verilən növbədən ən tezi yarım saat asan xidmət mərkəzinə gəlsinlər. Ən gec də 10 dəqiqə. Çünki məsəl üçün sizə saat 13:00-a növbə verilibsə, siz 11-də gəlib xidmət ala bilməyəsiniz. Və digər bir məsələ, bugün asan xidmət mərkəzlərində maska istifadə eləməyən, maskadan istifadə eləməyən vətəndaşlar mərkəzlərə buraxılmır və növbə götürərkən də bunu bir daha biz vətəndaşlarımıza xatırladıq. Çox... Vətəndaşımız bizdən onlayn növbə alması onun evdən çıxması üçün əsas deyil. Yaxşı xatırlatdınız. Mütləq vətəndaşımız iki kodu üzrə göndərməlidir SMS 8103 qısa nömrəsinə və təsdiq cavabı aldıqdan sonra artıq o olduğu yeri tərk edə bilər. Yəni, asan xidmətdən aldığı növbə ilə vətəndaşımız özü tənzimləməlidir prosesi ki, mən o 3 saatlıq zamanında bu xidmətdən yararlanım. Və əgər belə bir nadir hadisə yaşanarsa, siz dediyiniz kimi ki, asan xidmət mərkəzində vətəndaşın ya yolda gecikmə səbəbindən və hər hansı bir səbəbdə 3 saatdan artıq çəkdi bu proses. Yəni, vətəndaşımıza arayış veriləcək ki, və yerində də həll olur bir, o məsələ. Bəli, problem həll olmaz. Tutaq ki, mobil tətbiqdəndirsə, əgər sizin icazəniz, elə ora elektron bir arayış göndəriləcək. Yox, digər vasitə ilə isə tutaq ki, sizə hətta kağız arayış veriləcək ki, bizim nəzarətçilərə yetər. Üç kodu ilə bağlı heç bir limit nəzərdə tutulmayıb. İlk gündən bizim istər video təlimatlarımızda olsun, istər rəsmi press release-lərimizdə, məlumatlarımızda olsun. Ümumiyyətlə, bu karantin dövründə ümumən Azərbaycan mətbuatının, əgər mən uzun illərdə jurnalist kimi çalışmışam, yəni bu mövzu da məni narahat edir. Əgər nəzər salsaq, yaxşı oldu ki, yəni belə deyək, fake news o qədər qabarmadı saytlarda olsun və yaxud digər. Amma yenə də o yalan xəbərlər ayaq açdı, deyə bilmərik ki, açmadı. Bəli. Açdı və belə deyək, rəsmi məlumatları dinləməyən vətəndaşlar o yalancı xəbərlərə inanmağa başladılar. Və yaxud bunun başqa cür deyək, tutaq ki, 3 kodu əgər yaxın qohumun dəfnində iştirak üçün nəzərdə tutulubsa, 3 kodundan istifadə eləyib, yəni cavab SMS-i alıb başqa məqsədlərlə evlərini tərk edənlər oldu. Bu da bilirsiniz ki, Daxili İşlər Nazirliyi tərəfindən bu proses ümumiyyətlə araşdırılır və tədbirlər, konkret məsuliyyət tədbirləri görülür. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda bu icazə sistemi hələ də qüvvədədir. Əməkdaşlar üçün qurumlar İcazə EGOV az saytından icazə alırlar. Vətəndaşlarımız isə olduğu yeri tərk edərkən, həmin dediyim kimi Bakı, Sumqayıt, Gəncə, Lənkəran və Abşeron yarımadasında 8103 SMS kodundan istifadə edirlər.